olan türbəndə ev intiqam kanal 13-ün WhatsApp nömrəsinə öz şikayəti ilə əlaqədar video göndərib. Belə ki, videoda o, məmurların özbaşınalığından, onun işinə yaradılan süni əngəllərdən şikayətlənib. İntiqam deyir ki, yaşadıqları qəsəbənin ərazisində Qaşınkomun məxsus olan torpaqlardan 37 kvadrat metrlik yer alıb. Ancaq Bərdə rayonu icra hakimiyyəti ona bu ərazidə tikinti aparmağa icazə vermir. Hansı ki, Bərdə rayonu icra hakimiyyəti vətəndaşa öz rəsmi məktubunda bu ərazilərin məhz Qaşınkoma verildiyini yazıb. Oğlum Tövbəndiyev İntiqam Elmanoğlu Dövlət Qaşınkomdan yaşadığımız 588 mənzilli qəsəbənin ərazisində 35 kvadrat metr yer alıb. Bu yeri almağına baxmayaraq, Bərdə rayonu icra hakimiyyəti, bu da sənədləri, bu mənzil departamentinin yeri vermə haqqında sənədi, bu da onun müqaviləsi. Ona baxmayaraq, Bərdə rayonu icra hakimiyyətinin başçısı, mavinləri məni yeri dikməyə qoymurlar, imkan vermirlər, Bərdə rayonu polisin gündə tökürlər üstümə, oğlumun iki dənə uşağı epilepsiya xəstəsidir, qız olması var. Uşaqlar dünəndən bəri 2-3 dəfə qız olma olub, sudurqa keçiriblər, mən dincəlməyə qoymurlar, gündə çağırırlar ora, bura, tikilin aparmağa qoymurlar. Allah prezidentimizə dəyməsin, prezidentimiz bizə bu cür şəraitli mənzillər tikib, əlim əllimdə mənə yer verib, indi nəyə görə bu Bərdə rayonu icra hakimiyyətinin başçısı, onun mavinləri, mən bu tikilimin aparmağına imkan vermirlər, mən baş açmıram. Baş edirəm, mənə kömək edin. Halbuki Bərdə rayonu icra hakimiyyətinə mən 4 dəfə müraciət eləmişəm, budur. Bərdə rayonu icra hakimiyyətinin imzası ilə mənə 4-də də cavab veriblər ki, həmin ərazi bizim deyil, həmin ərazini qaşqın və məcburi köçkünlərə hündür mərtəbəli binaların tikilməsi üçün dövlət qaşınqoma vermişik, dövlət qaşınqoma müraciət etməyiniz tövsiyədir. Amma onun müqabilində yerin tikilməsinə icazə vermirlər. Məni narahat eləyirlər, aparırlar, hədələyirlər. İndi də mən cənab prezidentdən, cənab Zakir Qaralovdan, cənab Ramil Usubovdan kömək istəyirəm. Əgər mənim oğlumun, özümün başına əgər bir iş gələrsə, bütün bunların hamısına cavab verir, Bərdə rayonu icra hakimiyyətinin başçısı Vidadi İsayev və onun mavini Vahid Qarayevdir. Gündə gəlib oğlumu, özümü çağırıb aparırlar şöbəyə, ora, bura, niyə tikirsən, tikmə, belə, heylə. Qaş edən mənə köməkliyidir.